Söhbət Bakının 156 saylı məktəbində təhsil alan, oxuyan şagirdlərin hərəkətindən gedir. Deməli, həmin məktəbin yaxınlığında şagirdlərin biri həmcinsi tərəfindən bullying'ə məruz qalıb. Görüntülər sosial şəbəkədə blogger Salih Nəsirov tərəfindən paylaşılıb. Yeri gəlmişkən Salih bəyə də şəxsən tanımıram, amma Salih bəyə çox təşəkkür edirəm ki, bu görüntüləri ictimailəşdirib. Bu hadisə Şıvalan qəsəbəsində yerləşən 156 nömrəli məktəbin şagirdləri tərəfindən edilib. Zorakılığı törədən qızın adı Əliyeva Güneldi, ad şərti olaraq yazılıb və zorakılığı paylaşıb və bununla fəxr etdiyini bildirib, özünün sosial şəbəkə hesabında paylaşıb o yumurtanı çırpan qız, qızın saçını kəsən qız, hansı ki bu gördüyünüz tərbiyədən, mədəniyyətdən xəbəri olmayan, xəbərsiz olan birindən gedir. Söhbət 11-ci sinif şagirdidir, 16 yaşı var. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev sosial şəbəkə hesabında bildirib ki, hadisə 156 saylı məktəbin yaxınlığında baş verib və həmin məktəbin şagirdlərinin olması hələlik məlum deyil. Video görüntülərdən məlumatlıyıq, nəzarətə götürülüb, hazırda araşdırma gedib, iş üzrə ekspertiza təyin olub, araşdırmaların nəticəsindən asılı olaraq müvafiq tədbirlərin görülməsi təmin olunacaq deyə Daxili İşlər Nazirliyinin açıqlamasında qeyd olunur. Elm və Təhsil Nazirliyi yanında İctimai Şuranın sədri Günel Səfərova da məsələyə münasibətini bildirib. Yayılmış video ilə bağlı ilkin araşdırma aparılıb, sabah məktəbdə daha detallı araşdırma eləyəcəyik. Elm və Təhsil Nazirliyi yanında İctimai Şura olaraq bugünə kimi hər bir məsələyə həssas yanaşdığımızı bilirsiniz deyə Günel Səfərova da bir də özlərini, yəni xatırlatmağı da unutmayıb və 156 nömrəli tam orta məktəb baş verən hadisəni təsdiq edib. Azərbaycan polisi hələ ki təsdiq olunmayıb hadisə 156 saylı məktəbin şagirdləri arasında baş verib deyir. Təbii ki, indi araşdırmanın nəticəsi olaraq konkret açıqlama verəcəklər. Çünki yəni polisimiz bu işdə doğrudan da peşəkar fəaliyyət göstərir. Yəni əsla əziyyətlərini yerə atmaq kimi bir fikrimiz yoxdur. Və çox arzu eləyirik ki, çox yaxşı da, layiqli də cəza veriləcək məktəbli olmalarından asılı olmayaraq. Amma məktəb təsdiq edir ki, bəli, bu şagirdlər 156 nömrəli tam orta məktəbin şagirdləridir. Məktəbin 9-cu sinif şagirdi və onun da adı qeyd olunmur, hansı ki bu təzyiqə məruz qalan, saçı kəsilən, təhqir olunan. Yanvarın 17-si məktəbdən kənarda 2023-cü ildə 9-cu sinifdən məzun olmuş qıza qarşı uyğunsuz hərəkətlər edərək videoya çəkir. Deməli, yumurtanı çırpan qız 11-ci sinif şagirdidir, hal-hazırda məktəbdə oxuyur və təhqir etdiyi qız isə 9-cu sinifdən məzun olub, 9-cu sinifdən bu məktəbdən çıxan birisidir. Və uyğunsuz hərəkətlər eləyir, eyni zamanda da digər bir qız da onu videoya çəkir. Mən çox istəyərdim ki, digər bir qızın da fotosu var idi. Mən çox istəyərdim ki, onun da, yəni ən sonda onun da görüntüsü düşür. Çünki hadisənin iştirakçısıdır həm də o da. Çox istəyərdim ki, onun da üzünü verək biz. Yox, bunlar yox hələ, bunlara toxunacağım mən. Facebook paylaşımları başqa. Və o kənarda hətta oğlanlar da var idi. Mən xahiş etmişdim əslində əməkdaşlarımızdan ki, onların da görüntülərini götürək ki, təsəvvür eləyirsiniz, yəni kənarda dayanır. Bugün Azərbaycan oğlanı hansı ki sabah bürsüyün vətəni qorumalıdır. Sabah biri gün əsgər getməlidir. Amma bir qızın digər birini alçatdığını sanki bir belə deyək də film izləyirmişcəsinə durub izləyir. Yəni bu da əslində laqeyd yanaşma da bizim problemlərimizin elə bəzən əsas kökündə dayanan məsələlərdən biridir. Deməli, davam edirik. Məktəb rəhbərliyi və psixoloq tərəfindən şagird və valideyn ilə söhbət aparılıb, müvafiq tədbirlər görülüb. Valideyn tərəfindən hüquq mühafizə orqanlardan müraciət olunub, hansı ki bu 9-cu sinifdəki qızdan gedir, bax bu qızdan gedir, görürsünüz sonda yəni ağlayıb, bəli bu qızdan danışan maskalı qız, o da anlaşılan ki videoya çəkəndir həmin bu prosesi. Və deməli, danışılıb məktəb tərəfindən bütün bunlarla izahatları alınıb, araşdırma davam edir. Bakı Şəhəri Təhsil İdarəsi 156 saylı məktəbdə baş verən hadisəni nəzarətə götürdüyünü deyir. Paytaxtdakı 156 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdinin 2023-cü ildə məktəbin 9-cu sinifində məzun olmuş qıza qarşı məktəbdən kənar etdiyi uyğunsuz hərəkətlərlə bağlı məsələ nəzarətə götürülüb, araşdırmanın nəticələri barədə əlavə məlumatlar verilir.
veriləcək deyə qeyd olunur. Və Global Info AS hadisə ilə bağlı bəzi detalları əldə edib. Deyirlər ki, hadisə sözü gedən orta məktəbin ərazisində baş verməyib. Ötən gündən də zaten bu deyilmişdi ki, məktəb ərazisində baş verməyib. Hadisə məktəbdən kənarda baş verib. Məhəllədə olub, öz məhəllələrində yaşanıb bütün bu proses. Deyirlər ki, qızlar qonşudurlar və onlar eyni küçədə yaşayırlar. Məlumata görə videoda zorakılığa məruz qalan qız ona şiddət göstərən həmcinsinin özəl fotolarını, videolarını yayıbmış və bu qız da qisas məqsədi ilə, yəni ondan qisas almaq qərarına gəlib və qisası da bu şəkildə onu aşağılamaq və bu videoları çəkib öz sosial şəbəkəsində, yəni beləyəm, əcəb eləyirəm, düz eləmişəm kimi özünə haqq qazandıraraq paylaşması olub. İndi isə detallara diqqət eləyəcəyik, dəyərli izləyicilərimiz. Yeri gəlmişkən, hər birinizdən xahiş eləyirəm ki, yayımızı bir dəfə bəyənin, dəyərli izləyicilərimiz. Çünki bu bizim üçün çox önəmlidir. Və indi gəlin, biz sosial şəbəkələrdə bu videolardan sonra Azərbaycanlı jurnalistlər, təhsil ekspertləri hansı yanaşmanı sərgilədilər, ona toxunaq. Ümumiyyətlə, reaksiya necə oldu? Sonra bir də bu videonun üzərinə qayıdacağım, təbii ki. Deməli, Elçin Əfəndidən gedir söhbət. Elçin Əfəndi deyir ki, xoşa gəlməz, ikrah edici video görüntünü az əvvəl izlədim. Amma paylaşmıram, siz də paylaşmayın, deyir Elçin Əfəndi. Çünki görüb götürmək potensialında olan yüzlərlə yox, hətta minlərlə olan gəncimiz var. Elə bilməyin ki, belə hal ilk dəfədir, xeyir. Hər gün bu və ya digər formada yaşanır qısnama və bullying. Aidiyyatı qurumlarla maraqlandım. Artıq məsələni diqqətə alıblar, tədbir görəcəklər. PS Qaragüruh yenə müəllimlərə hücum çəkəcək. Bu mövzuda halbuki əsas günahkar və məsuliyyətsizlər valideynlərdir, ailə dəyəri olmayanlar, ailəni də məhv eləyir cəmiyyəti də, dövləti də deyən təhsil eksperti Elçin Əfəndi qeyd edib. Ondan sonra isə jurnalist Kübra Məhərrəmova da deyir ki, polis olmasa çökərik və salam yeniyetmə qız və valideynləri məsuliyyətə cəlb olunmalıdır, ən ağır cəza çəkilməlidir. Bunun sırtıq sifətinə baxın deyə Kübra Məhərrəmova da bu şəkildə qeyd edib və Zülfiyə Əbülfərz yazır. Bloger Salih Nəsirovun ictimailəşdirdiyi bu görüntülər Şuvalandakı 156 saylı məktəbin şagirdləri tərəfindən çəkilib. Baş roldakı Rıza Quliyeva Dilarə Rıza qızı cəzasız qalacağına o dərəcədə əmindir ki, bu videonu öz sosial şəbəkə hesabında belə paylaşım eləyib. Sizə əmin edirəm ki, bullyingə məruz qalan şagird kasıb, fağır və məzlum ailənin qızıdır. Bəlkə də valideynlərindən biri də yoxdur. Bəlkə də atasızdır, dayaqsızdır. Yoxsa niyə bu dərəcədə müti olsun ki, illərdir internetdə qarşımıza Rusiya məktəblərində çəkilən belə bullying videoları çıxanda şükür edirdim ki, belə hadisələr Azərbaycanda yoxdur. Onun ardından Gülnarə Aydın, jurnalist bu fikirləri qeyd edib. Həmkarım Gülnar Nazim qızının paylaşımı məni əsəbləşdirdi. Bu tərbiyəsiz məxluqlar bir qızı alçaldı videoya çəkməklə növbəti intiharın təməlini qoyurlar. Əllərini yandırmaq lazımdır. Valla ixtiyar versələr beləsini uf demədən yandırardım. Bəlkə digərlərinə də dərs olardı. Hələ orada izləyən gədələrə baxın. Bu cəmiyyət nə yedi, nə içdi axı? Kimlərlə eyni havanı uduruq ilahi? Daxili İşlər Nazirliyi araşdırsın. Cəzası deməli üzrlə bitməsin. Daha da ağır cəza verilsin deyən jurnalist Gülnarə Aydın qeyd eləyib. Araz Teymurov da yazır, bu tip küçükləri, ibrəti aləm üçün saçlarını keçəl edib, bir böyük ekran versəydiniz, buradan oxuyardım, çünki burada o qədər balaca yazılıb ki, oxuya bilmirəm, bəli. Tamam, belə saxlayın. Bu tip küçükləri ibrət aləm üçün saçlarını keçəl edib, deməli, qaşlarını qırxıb küçəyə buraxmaq lazımdır. Mən deyirəm ki, bu tip küçükləri ibrət aləm üçün saçlarını, qaşlarını qırxıb küçəyə buraxmaq lazımdır. Bəzi cool görsənməyə çalışanlar da yazır ki, partiya funksioneri,
ter iz kimi düşünür. Sizin qəbul etdiyiniz hüquq da, qanun da başınıza dəysin deyir. Hansı hüquqdan gedir söhbət? Mənim qızımın, ailəmin, yaxınlarımın hüququnun tapdalandığı yerdə nə hüquq gözləyirəm, nə də qanun və öz qanunlarımla addım atıb onları da onlar kimi düşünənlərin də başlarını əzərdim deyən belə bir yanaşma sərgiləyib. Bəli, ötən gündən, yəni mən çox qısa bir hissəsini götürdüm, bəzi jurnalist həmkarlarımın fikirlərini götürdüm. Bəli, ötən gündən, yəni Azərbaycan ictimaiyyəti oradan da bir bomba kimi düşen bir hadisə oldu bu bütün hallarda. Söhbət gələcəyin analarından gedir. Bugün onlar cəmiyyətdə özlərini hansı şəkildə aparırlar və bir qız elədiyindən heç bir şəkildə qorxmur. Bütün hallarda elədiyini haqq qazandırır və öz etdikləri abırsızlığı sosial şəbəkə hesabında paylaşır. Demək ki, əminlik var. Eləmişəm, hətta o bəzən kimsə çox kobud bir səhv eləyəndə də özünü haqq qazandırmaq üçün deyir ha ki, o zor eləmişəm məsələsi. Bəli, burada həmin qız məsələn onu deyir ki, zor eləmişəm. Əvvəlcə iki yumurtanı çırpdı qızın alnına, yumurta süzüldü, töküldü. Ondan sonra gəldi saçını kəsməyə. Bunun, bilmirəm, səsli formasını verə bilirik mi? Rejissorumdan bir soruşum. Verək zəhmət olmasın. Ya bəsidir, bəsidir. Əli. Özümə şey olacaq bilərəm. Nə olma kesmə ya, bana. Nə biz ya? Eləmə, yaxşıqlar, eləmə. Gerek nəymiş, ha? Eləmə, yaxşıqlar, eləmə. Və baxın, arxada da duran oğlanları gördünüz yəqin ki, bu da digər bir hadisənin iştirakçısı qız. Yəni, proses cəmiyyət tərəfindən izlənilir. Kənarda olan 2, 3, nə bilim 4, 5-isi bir nəfərli olsun. Bu prosesi izləyir və heç bir halda baxın. Bu, sabahın bir kişisidir, bir ailənin başçısıdır. Bu şəkildə bir qız tərəfindən təhqir olunması, ən pis vəziyyətdə alçaldılmasını izləyir. Əlləri cibində bu reaksiyanı verir. Çox maraqlıdır. Həmin qızın yerinə o seyirci olan oğlanın bacısı da olsaydı, eyni reaksiyanı verərdimi? Xalası qızı olsaydı, nə bilim, əmsi qızı olsaydı, eyni reaksiyanı verərdimi? Təbii ki, verməyəcəkdi. Amma unutmayın ki, yəni Azərbaycan qadını adına burada ayrı seçkilik etməyə ehtiyacı yoxdur. Mən şəxsən həmin ərazidə olsaydım, yəni inanın ki, bunu tam səmimi deyirəm, bəlkə də çox insanlar tərəfindən normal qarşılamaz, amma o qarşı tutan əllərin barmaqlarının ən azı ikisini qırmasaydım məndən pis adam yoxdur. Yəni bunu tam səmimi deyirəm mən. Bugün bəli, Gülnarə Aydın çox gözəl deyir. Biz görün, kimlərlə eyni havanı uduruq və kimlərlə bu cəmiyyətdə yaşayırıq. Bu gənclər nə yiyirlər, nə içirlər, bu gənclər hansı şəkildə tərbiyə alırlar. Hələ videonun lap başında bu gördüyünüz qoçu qız, ailə tərbiyəsi görməyən biri, bilmirəm, bəlkə də, yəni onsuz da bunu zaten mən öz sosial şəbəkə hesabımda da paylaşacağım, bütün hallarda qarşılarına çıxacaq. Bəlkə də bir valideynlər də üzərimə hücum çəkəcək, mənə bir irad da tutacaqlar, amma yox, inciməyin, hər kəsin adı üstündədir. Bu qızın öncə alnına çox əxlaqsız bir ifadə yazılır, çox əxlaqsız bir ifadə. Əgər o ifadəni bugün 11-ci sinif bir şagirdi, 9-cu sinifdən məzun olan birinin alnına yazırsa, demək ki, özü odur və insan özü olduğunu həmişə elə bilir ki, qarşısındakı da odur. Bu, bəlkə də çox ağır bir formada deyilən ifadə ola bilər, amma inanın ki, yəni bu elə belədir. Göz yaşlarına baxmırlar, qorxub ürkdüyünə baxmırlar. Hətta səninlə bağlı özəl olan foto və video paylaşılıbsa, yenə də sənə heç kim ixtiyar vermir ki, bu qədər qudurmuşcasına, bu qədər mədəniyyətsizcasına, bu qədər tərbiyəsizcasına, bir də utanmadan bir Azərbaycan qadına yaraşmayacaq qədər sırtıq kimi etdiyi hərəkətdən, yəni zövq almaq bilirsiniz nədir? İnsanlar bundan öncə valla etdikləri yaxşılığın o, belə deyək də, təsiri ilə yaşayırdılar, o yaxşılıqdan qürur duyurdular, insan kimi rahatlanırdılar.
İndi bəzi gənclər var ki, etdikləri aşağı səviyyəli hərəkətlərindən zövq alırlar. Çünki onun necə bəli sırtıq kimi gülməsini də gördük.